Alzheimer lazer cərrahiyyəsi, refraksiya qüsurları olan şəxslərdə həyata keçirdiyimiz bir lazer cərrahiyyə metodudur. Refraksiya qüsurlarına miopiya, hipermetropiya və astigmatizm aiddir. Bu problemi olan şəxslər uzaqda və yaxında cisimləri bulana görürlər. Bu problemi bir dəfəlik həll etmək üçün biz həmin şəxslərə Alzheimer lazer cərrahiyyəsi tətbiq edirik. Mənim indiyə qədər icra etdiyim 5000-dən çox belə əməliyyat var və həmin pasiyentlər hal-hazırda çox xoşbəxtdirlər.